Çoxumuz guava meyvəsinin faydaları haqqında bilirik. Tərkibindəki minerallar və vitamin sayəsində şəfa anbarı olan guava bitkisi uşaq sahibi olmaq istəyənlərin köməyinə çatır. Videoya başlamazdan öncə aşağıda yerləşən abunə ol düyməsinə tıklamağınızı xahiş edirik. İnsanlarda cinsi aktivliyi artıran folat mineralından guava bitkisində kifayət qədər var. Bu bitkidən həftədə 2 dəfə istifadə cinsi gücü artırır, sperma keyfiyyətini yüksəldir. Tərkibindəki yüksək dərəcə C vitamini immuniteti gücləndirir, həmçinin bədəndə xərçəng hüceyrələrinin yaranmasının qarşısını alır. Bitkinin tərkibindəki vitamin və minerallar bağırsaqları təmizləyir, həzm sistemi problemlərini aradan qaldırır. Bu səbəblə mədə və bağırsaq xəstələrinə guava meyvəsindən yeməkləri tövsiyə olunur. Guavanın tərkibində insan dərisinə zərər verən sərbəst radikalları məhv edən antioksidantlar yerləşir. Bu səbəblə dəri problemi çəkənlərə meyvədən çox yemək məsləhət görülür. Həmçinin uşaqlarda görmə keyfiyyətinin yüksəldilməsində də guava ideal meyvədir. Xəyalə Məmmədova, Mətbuat Az.